Mühendis qoşunları hazırda bütün güc vasitələriyle aktiv şekilde mina temizleme ve partlamamış döyüş sursatlarının temizlenmesi işlerine cəlb edilib. Müdafiə Nazirliyinin Mühendis Qoşunları İdarəsinin rəisi General Mayor Anar Kərimov bildirdi ki, işğaldan azad edilmiş ərazilərdə Müdafiə Nazirliyinin Mühendis Qoşunları tərəfindən bugünə qədər 6200 hektardan artıq ərazi təmizlənərək aidiyyatı üzrə dövlət qurumlarına təhvil verilib. Mühendis Qoşunları hal-hazırda bütün güc ve vasitələriyle aktiv bir şekilde birinci günden mina temizleme ve partlamamış döyüş sursatlarının temizleme işlerine cəlb olunub. Bugünkü günə 6200 hektardan artıq ərazi təmizlənərək adiyyat üzrə dövlət qurumlarına təhvil verilibdir. Proses mütəmadi olarak dayanmadan devam etdirilir. Burada tək şəxsiyyət deyil, xidməti itlərin də istifadəsi aparılır və mexaniki mina təmizləmə vasitələrindən də geniş şəkildə istifadə olunur. Bununla bağlı eyni zamanda digər mina təmizləmə işlərinə cəlb olunmuş qurumlarla da sıx əlaqədə bu iş təşkil olunub aparılır. Təşkil olunan mediaturda kütləvi informasiya nümayəndələrinə mühəndis istehkam bölmələri tərəfindən müasir texnika və avadanlıqlardan istifadə etməklə ərazilərin minalardan və partlamamış döyüş sursatlarından təmizlənməsi işləri praktiki olaraq nümayiş etdirildi. Cənab Ali Başkomandanın göstərişinə əsasən bilirsiniz ki, Azərbaycana mexaniki mina təmizləmə texnikası 20 ədəd alınıbdır. Hal-hazırda həmin texnikanın növbəti partiyası Türkiyə Respublikasında istehsal olunaraq gətirilibdir ölkəmizə. Bununla bağlı təkrarən kurslar təşkil olunubdur. Mexaniki mina təmizləmə texnikalarının operator heyətləri ilə onların texniki xüsusiyyətləri, istismarı, istifadəsi qaydaları öyrədilibdir. Bugün poligon şəraitində texnikaların istismarı, texnikaların praktiki işləməsi və mina sahəsində, real mina sahəsində partlayışların icrası ilə bərabər texnikanın qəbulu icra olunacaqdır və şəxsi heyət hansı ki kurslara cəlb olunub onların sertifikatlaşması aparılacaqdır. Artıq bir neçə müddət ki, yeni texnika və avadanlıqların dərindən öyrənilməsi məqsədilə hərbi qulluqçular kurslara cəlb olunub. Kursu müvəffəqiyyətlə bitirən hərbi qulluqçulara müvafiq sertifikatlar təqdim edildi.